Psixoloq, psixoterapevt Nərminə İbrahimova deyir ki, komfort zona bizi qorumaq üçün mövcuddur. Lakin uzun müddət onun içində qalmaq potensialımızı dondura bilər. Mütəxəssis kiçik addımlarla bu zonanı genişləndirməyi, yəni birdən-birə deyil, tədricən yeni təcrübələr açılmağı tövsiyə edir. Bu psixoloji olaraq və çox özümüzü emosional olaraq rahat hiss etdirmiş psixoloji bir durumdur. Komfort zonanı tərk etmək bizə həmişə çətindir. Çünki ora bizim bildiyimiz bir yerdir və öyrəşdiyimiz bir yerdir. Amma biz inkişaf etmək, böyümək istəyiriksə, o zonanı tərk eləməliyik. Bu çətin də olsa, amma addım-addım bizə irəliləyə və inkişafa doğru aparır. Ən çox qorxan insanlar, yəni inkişaf etməkdən qorxurlar, həmişə risk almaqdan qorxurlar. Risk etmək çətindir, amma risk etmək bizi həmişə bir yeniliklərə doğru aparır. Komfort zonada uzun müddət qalmaq insanı passivləşdirir və öyrənmək qabiliyyətini zəiflədir. Yeni işə başlamaq, bir hobbiyə yönəlmək və ya sadəcə olaraq fərqli bir düşüncə tərzini sınamaq. Bunların hər biri komfort zonadan çıxmaq anlamına gəlir. Amma beyin qeyri-müəyyənlikdən qorxduğu üçün yenilikləri təhdid kimi qəbul edir. Burada şikayəti dayandırmaq lazımdır. Birinci ilk olaraq ki, şikayət etməməliyik. Öz üzərimə, mənim üzərimə nə düşür? Mən nə etməliyəm ki, yəni bu xoşuma gəlmir hal-hazırda olduğum mühit. Onu dəyişmək üçün nə etməliyəm? Bu sualın cavabını tapıb sonra artıq dəyişə bilərlər. Bir də belə bir şey var, bizdə şansa bağlayırıq. Yəni filankəs şanslıdır. Amma şans nədir? Biz onun həyat hekayəsinə baxsaq, o daima öz komfortunu tərk eləyib. Ona görə də bugün biz ona şans adı veririk, amma o şans deyil yəni.